Ukraynanın Xariciyyişlər Naziri Dmitri Kuleba isə qərb tərəfdaşlarının ölkəsinin Avropa İttifaqına üzvlüklə bağlı mövqeyinə münasibət bildirib. Nazirin fikrincə bunun üçün aydın siqnal göndərilməlidir. Kuleba deyib ki, tərəfdaşları hər hansı şübhələri və əsasız xəbərdarlıqları bir kənara qoymağa və açıq fikir söyləməyə çağırıb. İndi hətta Ukraynanın Avropa İttifaqına üzvlük perspektivinə şübhə ilə yanaşan ölkələr də bu məsələ üzərində düşünməyə başlayıblar. Açıq deyilsin ki, Ukrayna bizim hissəmizdir, biz bir bütövük. Qərar qəbul etməyin vaxtıdır. Çətin vəziyyətdə çətin qərarlar olmadan mümkün deyil. Açıq şəkildə qeyd etmək lazımdır ki, Ukrayna Avropa İttifaqının üzvü olacaq və bu indi edilməlidir. Pozitiv